Muhterem Aziler, İmam-ı Azam Rahmetullah Aleyhine Fikhl Abusad, Fikhl Akbar kitablardan, itikadat babıdan, şu akide babıdan, mumin Müslümanın hayatında zarur bulan kısımlardan yardık etken edik. Hüddü şunge esaslanıp, demek Fikhl Akbar'dan zikru ba'du min akaidi ahli sünna, ahli sünna vel cemaani akaidlerini bazı meseleler hakkında bir ayeti utamız. Bismillahirrahmanirrahim. Demek Fikhl Akbar'dan. وَالْمَسْحُ عَلَى الْخُفَّيْنِ سُنَّةٌ وَالْتَرَاوِيحِ فِي الْلَيَالِ شَهْرِ رَمَضَانِ سُنَّةٌ وَالصَّلَاةُ خَلْفَ كُلُّ بِرِّنْ وَفَاجِرِنْ جَائِزَةٌ Kanaka olsa şuna kokul yaptı. Matında kanaka vergen, hudu şuna kokul yaptı. Mümkün içimizde Arap dilini biledigen mütehassisler vardır, bunu eşliğe ötürüptü. Xuffeyinge mesih tortmağlıq sünnetdir. Etibar verin. Gap etiqod haqidagi kitob haqida ketyapti. Etiqod. Mesihga o'xshagan mahsi bormi? O'zimizning mahsi shu mahsiga o'xshagan masalalar bu etiqodga oid emas. Demak, o'sha zamonda mahsi kiyish kerakmi, kelish kerakmasmi? Kiyganlarga bir g'alati, kiymaganlarga bir g'alati bo'lib yotgani uchun bu kitobga kiritib qo'yilgan ekan. Aşe kısmı. Az bizde yem galat ki. Patva verilgen. Ve mumin, Hazreti Peygamberimizden sünnetimiş. Huffeyinge mesh tartmağlıq. Huffeyinde mesh de itedi. Huffeyinni tercüme kigenler, Huffeyinni meyarını korsatgenler, kuyda geplerini gepirgen. Mehsini mehsib oluşu için, bizim mezhep bu içe, bazı kitaplarda 60 kilometre doğru geldi. Bazı kitaplarda 96 kilometre doğru geldi. 96 kilometre mesafede yürüp borganizda o'zi teşilmasligi kerak. Birinchi shart. Xuffayn bo'lish uchun haligi 96 kilometre teşilmagan narsa o'sha material. Keling endi charim deylik. Shuni bir teri deylik. Yoki uni bir o'rnini bosuvchi hozirgi qo'llanmalar vositalar deylik. Ana shu vosita yoki o'sha teri badanini tutish kerak. Qo'ysangiz tikka turish kerak yoki suyantirsangiz suyanib turish kerak. Tutimi bo'lish kerak. Ikkinchi sharti bu. Va uchinchi sharti undan barmoq kirmaydigan darajada, barmoq kiradigan darajada teshiklar bo'lmasligi kerak. Birodarlar, mana shunga, mana shuni kiyib bir kecha kunduz Mo'minga mana shu mahsiga chidaydi. Musofirga 3 kecha kunduzga chidaydi. Va bu odamni oshig'idan baland bo'lish kerak. Mana shu sunnatdir. Sunnat bu. Mahsi kiyib ustiga mahs tortishlik sunnatdir. Qaytdan chiqaryapti har xil gaplarni. Paypoqlarni ustiga tortib ketyapti. Nitsa javrobmish. Birodarlar, javrob O başka neresi o cevrab? Cevrabı içimizde mümkün korgeller var. Meneşe Suriye tamallarda hazır hem tükedi cevrabı. O kattık neresi o? Cevrab, biz korgen cevrab o tüyeni cünüden boğan idi. Kattık tükilgen. Özümüzde var hani velinki deydi, velinki. Kattık nemetten boğan neresi. Cevrab, şuna kadar kattık neresi o? Çideydiğen neresi. O bizi ki yüredigen paypağmaz o. Şunun için biz aytamiz ki, mahsi kiyip üstüge mahs tartmaqlıq sünnetdir. Başka gap yok. وَالتَّرَاوِيحُ فِي لَيَالِ شَهْرِ رَمَضَانِ sünnetun. Ramazanda, Ramazanda, Ramazanlı keçelerde taravih okumak sünnetdir. Çünkü hem ihtilaf kigen. Ya Resulullah'ın zamanlarda yoktu. Hazreti Ebu Bekir Sıddık radıyallahu anh'ın zamanlarda yoktu. İndi bop kaptı mı? Bunu kritik koyduğun kitap ki. Üçüncüsüne dedi ki وَالصَّلَاتُ خَلْفَ كُلُّ فَاجِرٍ كُلُّ بِرِّنْ وَفَاجِرٍ جَائِزَةٌ Her kandak, yakşı, yaman imamını arkasından ergeçmağlık caizdir. Yakşı yaman
İmam, İmam əməmun, aldı dəqi insan deyən İmamun. İmamun əmamə, aldı dəqi, peş qədəm deyən. Yəni biz imam desək, hazır məsciddə imamları düşünülüyətdir. İmam desə. İmam Əl-Buxari, yəm imam boğan mükillər. Biz qoxşa yürgən mükillər. Xudayı mə xudayı, tüqün mə tüqün qütər. İmam deyən fikri, aqli, ilmi, peş qədəm adam nə itərəkən imam deyib. Aqli, ilmi, etiqadı, adabı peş qədəm boğan adamını imam deyərəkən. O şünəqə imam bosa, ya ki təyilləngən bosa, yaxsı yamanını arqasından ibadət qıla uğramız biz. Caiz o. Şünəqə halətlər eşdiyəbimiz. Məsciidlərdə ilhadlər bəb getiyəbdi, toqnaşıqlər bəb getiyəbdi. Bizi imamımız məmləqə. Bizi imamımız məmləqə. Bizi imamımız məmləqə. O şey imam qəbarı bir də saval verilədi, təxsir deyilədi. Qılınatkən işi, nə doğru bəsə. Bu, həzrət, bu qılıyatkən işiyiz, bu iş qanaqa deyilədi. Özgə saval verilədi. Bir çəkkəgə alıb, saval verilədi. Əl bizgə kəlib, bura qoparlıq, bir qələti-qələti gəpilərdi gəpirib qalədi, xavluqib. Yüzgə əytib dəşədim. Yüzgə əytməkdi, qulağı qəytədi. Yüzgə əytməkdi, qulağı qəytədi. Arqasıdan əytsən, qibət bolədi. Ruparəsdən turu əytsən, betkə çaparlıq olədi. İkkə o, vəylullikulli huməzətin lümezəkə daxil olədi. İmam Hazret, bu qiliyyətkən işiyiz qanaqa deyib soraysız. Bu qiliyyətkən işim haram, bu qiliyyətkən işim natoğrı desə, şuna arqasdan ibadət qılınədi. Uzur deydi. Mən qiliyyətkən işim yaman, yaman adam mən. Bir peytlər qoşa zamanlərdə bəzi adəmlər içkilikə verilib, əlkəş bəq qoyan əgən. Əlkəş bəq qoyan əgən. İçməsə türəlməyidi. Kəs əldə yəndi şü. Şünəyəm arqasından ibadət qilişkən əgən. Ozi ilimlik adam. Ləkin həli əhva. Sorələr əkən, bu nəmə bu? Bu natoru bu, mən şünəqə kəs əlmən. Desək, bradərlər şün üçün, İmamı imamdan əcrəti bu məydi? Bu gəblər nəgə gəpirləyəbdi? Birincidən, hər qandaq fasıq və facir imamın arqasından iqtidaq iləmiz ucayız. Ləkin, cəmiyyətdə şünəqə halətlər var ki, mən palançıqə cənəzə uxtmaq çiydim, palançı qarıqə, tükünçü imamqa deyən gəblər var. Bu xata gəblər, natoğru gəblər. Qarəqə, atamı ütdilər, Allah rəhmət qısın. Ertəgə falan cəyədə cənazə, falan məsciddə cənazə, əşü cənazəni eşitib, varsak siz ötüb yerin. Kim əyti səngə ötüb yerədi, damlədi. Və bradərlər, oşa imamıl həydiydi. Oşa məhəlləgə, oşa xududgə, oşa dəhəgə təyilləngən imamını arqasdan ixtidaqılı nədi. Ondan ötüb imam, onun aldıdan ötüb imam bölüş üçün sultan, padişah, ötüb cənazə ötüşü mümkün. Ondan ötüb Mufti oxşiləri mümkün. Ondan ötüb qazi oxşi mümkün. Kəgin imamıl həy oxiydi. İmamıl həy digəni dəhəni imam oxiydi. Qaqəni bir çətdə türədi. Başqa gəb yox. Vəsiyyət bu qaqən bəsə ki, palancı damla məni cənazəmi oxsın digən bəsə, o vəsiyyət batıl bələdi. Natoğru bələdi. Birərtə adam birərtə imamını, birərtə adam birərtə imamını, Mənə o yaxşı imam, mənə o yaman imam, mənə onu arqasından iqtidaq iləmən, mənə o arqasından iqtidaq iləmən deyib bu məydi. Bu əhli sünnə vəl cəmaqə ziddir. Yaxşı yəmşi tamamı var. Ey, bradərlər, qaytdan topamız bir günahını, qaytdan topamız bir xatasını. Yaxşı yəmşi ustazlar, şu müştəhirlər, şu nəsələrdə yazıb getkən. Mənə şunu ötkənlər məhkəm işləgən. Bunu atabuva köbəm, xobəm, qayıl qılıb, qısqa qıb əytib qoygan. Qoyunu degən, eçkini degən, özünü ayaqdan asadı degən. Hər qandaq insan özünü qılgətkən günahı, ya ki, səbabıqə məsğuldur. Çünki mühtərəm əzlər. Hər qandaq fasıq və facir imamın arqasından ixtaqılış caizdir.
Şunu özden böyle yaptım ha. Ha? Ya bol bol. Ve la nekulu innel mu'mine la tadurruhu zunub. Aytmaymiz. Mu'minge günahlar zarar yetkezmeyi dedip aytelmeyimiz. Mu'minge günahlar zarar yetkezmeydi deyip aytelmeyimiz. Lekin ve la nekulu innehu la yedhulun nar. Ve aytmeyimiz ki o dozakka kirmeydi deyip hem aytmeyimiz. Zaten böyle sen onu. Rabbimiz hüküm etedik o. Kimini cenneti ikerligini, kimini dozakı ikerligini. Ve la nekulu innehu yehludu fiha. Ve aytmeyimiz ki o dozakka kiredi. Dozakta o ebedul ebed yoted deyip aytmeyimiz. Birer de mu'minni. Onge hiç kime hakkı yok. Falanca adam bana o işini kıptı dozakta ebedi kalet deyip bu meydi. Mana shu ham ahli sunna va jamoaning e'tiqodidandir. Allohim barchamizga tavfiq bergin, rusht bergin, hidoyat bergin. Inshaalloh yana bu mavzulardan qisqa odamlarga yetadigan darajada, quloqlarga kiradigan darajada, shu aqllarimiz bavor qiladigan darajada aytishni harakatini qilamiz. Alloh taborak va taolo e'tiqodlarimizni isloq qilib qo'ysin. Onglarimizni, fikrlarimizni, hidoyatlarimizni Allohim sirotil mustaqimga yo'llab qo'ysin. Kim matndan chiqdi adashadi. Alloh va Rasulullohdan chiqdi, ulug'dan chiqdi adashadi birodarlar, boshqa ishni qilayotgan bo'ladi. Alloh taboraka va taolo kitobdan chiqishdan asrasin. Ustozdan chiqishdan asrasin. Alloh taboraka va taolo barchamizni rohi rostga boshlasin.